Bayram münasibətilə Qəbələdə rayon icra hakimiyyəti təhsil şöbəsi və istedadlı uşaqların iştirakı ilə sərgi təşkil olunub. Uşaqlar hazırladıkları müxtəlif rəsim nümunələri və əl işlərini nümayiş etdiriblər. Daha sonra parkda uşaqların ifasında mahnı və rəqslər təqdim olunub. 5000-dən çox uşaq attraksionlardan pulsuz istifadə edib. Həmçinin valideyn himayəsindən məhrum olan və əlil uşaqların eyni zamanda az təminatlı ailələrin övladlarının parka gəlməsi üçün xüsusi avtomobil təşkil edilib. Daha sonra uşaqlar balaca musiqiçilərin iştirakı ilə təqdim olunan konsert proqramına tamaşa ediblər. Heydər Əliyev mərkəzini və Qəbələ Tarix Muzeyini gəzdik. Biz müəllimlərimizlə əyləncə mərkəzləri, muzeylərə gəzmişik. Qədimdə olan əşyalarla tanışdık. Biz uşaqları qorumayıq, həm də büyümə ad günümdə. Uşaqları istirahətini düşündüklərinə görə bir daha rəhbərliyə öz təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar.